Astana metrosunun yaxınlığında 5 mərtəbə kimi tanıdığımız ərazidə ümumi sahəsi 75 kvadrat metr təşkil edən və qanuni 3 otaqlı olan mənzil satın almaq istəyirsinizsə, mütləq bu videonu izləyin. Gördüyünüz kimi biz hal-hazırda mənzilin eyvanından çəkiliş aparırıq. Qarşı tərəfdə qarşısı alınmaz parkın mənzərəsi var və keçid aldıq mənzilin daxilinə. Gördüyünüz kimi bura nəzərdə tutulan bir otaq, təmiri səliqəli vəziyyətdədir. Qonaq otağı kimi istifadə olunur. Dəhliz hissəsindən qarşı tərəfdə ikinci otaq. Burada yataq otağı kimi istifadə olunur. Pəncərəsi var. Mənzil yer çəkən mənzildir. Burada üçüncü otaq. Burada eyni qaydada eyvana çıxışı var. Həyət istiqamətinə baxır. Mənzilin giriş qapısı bu istiqamətdəndir. Sol tərəfdə qardırob var. Sanuzel bura. Təmirli səliqəli vəziyyətdədir, eyni qaydada. Və burada mətbəx hissəsi. Buranın da pəncərəsi Füzuli heykəlinə tərəf baxır. Gördüyünüz bu mənzilin isitməsi kombidir. Bu mənzili satın almaq istəyən hər bir şəxs prosesindəki mobil nömrə ilə birbaşa əlaqə saxlaya bilərdir.